217-nin rəl müntəzəm marşrut xətti ilə bağlı dəyişiklik edilib. Belə ki, dövlət başçısının tapşırığına əsasən Bakı ətrafı kənd və qəsəbələr üzrə sərnişin daşımalarının keyfiyyətinin artırılması istiqamətində işlər davam etdirilir. Köhnə istismar müddətini başa vuran avtobuslar müasir, rahat və iri tutumlu nəqliyyat vasitələri ilə əvəz olunur. Fevral ayının 1-dən Koroğlu Nəqliyyat Mübadilə Mərkəzi və Məhəmmədi kəndini birbaşa əlaqələndirən 217 nömrəli marşrut xətti üzrə dəyişiklik olacaq və qeyd etmək istəyirəm ki, fevralın 1-i tarixindən bu xətt üzrə sərnişin daşımaları Azland Plaza MMC-yə həvalə edilmişdir və Azland Plaza MMC-nin istismarında olan Isuzu Citybus markalı iri tutumlu avtobuslarla sərnişin daşıma xidməti göstəriləcəkdir. Məlumat üçün bildirək ki, 217 nömrəli müntəzəm marşrut xətti üzrə sərnişin daşımaları əsasən köhnə, texniki baxımdan sərnişin daşıma tələblərinə cavab verməyən kiçik tutumlu avtobuslarla icra edilib. Onu da qeyd edim ki, dəyişiklik sayəsində gün ərzində 217 nömrəli marşrut xəttindən istifadə edən 10 minə yaxın sərnişinin rahat və təhlükəsiz formada daşınması təmin olunacaq. Əlavə olaraq bildirək ki, müntəzəm marşrut xətləri üzrə avtobuslarda gediş haqqının nağdsız vahid kart sisteminə inteqrasiyası proseslərinə yenidən start verilib. Bu çərçivədə fevralın 1-dən etibarən 15 nömrəli marşrut xətti, Keçlə qəsəbəsi Koroğlu Nəqliyyat Mübadilə Mərkəzi üzrə hərəkət edən avtobuslarda gediş haqqının Bakı kart vasitəsilə ödənilməsi təmin ediləcək.